olanda mən deyirəm ki, bu Ermənistan cəmiyyətinin və Ermənistan deyək ki, siyasi qüvvələrinin problemidir. Bizim problemimiz deyil. Yəni, Ermənistan ora üzv ola bilər, imza ata bilər, imza atmaya bilər. Bu bizim maraq və mənafiyimizə, bizim maraq və mənafiyimizə toxunanda Azərbaycan dövlətini. O halda şübhəsiz ki, biz fərqli münasibət bildiririk. Çünki deyək ki, amma indiki halda bir daha təkrar edirəm mən bunu hesab edirəm bu Rusiya, Azərbaycan, Ermənistanın və Rusiyanın öz məsələləridir və biz bura xüsusi olaraq müdaxilə etməyimiz yerinə düşməz. Hə, bir beynəlxalq münasibətlər üzrə mütəxəssis olsa və yaxud bir şərhçi olsa, politoloq olsa, geopolitika üzrə deyək, hansısa bir mütəxəssis olsa, əlbəttə bunu dəyərləndirə bilər. Açıq aydın, yəni Paşinyan demək, Rusiyadan ayrılmaq xəttini davam etdirir, özünün ifadə elədiyi kimi. Rusiya, çünki hesab edirlər ki, bu katamete Rusiya onların təhlükəsizliyini, yəni Rusiya ilə bağlanması Ermənistanın təhlükəsizlik maraqlarına cavab vermir və ona görə də alternativ təhlükəsizlik sistemləri ilə əlaqələrin qurulması məsələlər və s. barədə xeyli müddətdir danışılır. Rusiya isə bunu xaricdən onların sponsorlarının və onları hakimiyyətə gətirən qüvvələrin diktəsi kimi qələmə verir. Nə ola bilər və bizim burada hansı demək, biz bütün variantlara hazır olmalıyıq. Mən son dövrdə bir neçə dəfə bu məsələ şərh olunarkən demişəm ki, yaxın dövrün senariyə, mümkün senariyədən biri az ehtimallı görünsə də bir çoxları tərəfindən də qəbul olunmur. Rusiyanın Ermənistanı birbaşa ilhaq və işğal eləməsi məsələsidir. Bu sonuncu adım demək bu məsələdə damlalardan biri də bu ola bilər. Və biraz əvvəl deyildi ki, Rusiya demək ki, oradakı qoşunları da təlimlərə başlayıblar və s. Yeri gəlmişkən Ermənistan mətbuatında bu yazılmırdı. Mən bir-iki maddələ rast gəldim Ermənistan demək kivlərində ki, demək Rusiya tərəfi, Rusiyanın artıq birbaşa Ermənistanı işğal eləməsi, əgər burada hərbi çevriliş özləri tərəfindən təşkil olunsa və Ermənistan ordusu eləməsə və yaxud terror olmasa və yaxud siyasi yolla artıq görünür ki, devirə bilmirlər Paşinyan. O baxımdan da prinsip etibarı ilə demək, Rusiyanın birbaşa hərbi müdaxiləsi ola bilərmi? Mən istisna eləmirəm. Yəni, bu bir neçə dəfə səsləndirmişəm. Görək indi yaxın günlərdə hansı istiqamətdə cərəyan eləyəcək. Baxmayaraq ki, Ermənistan bugündə hələlik məlum deyil. Məncə qeydşət dediniz, hələlik qoyulmayın. Mən baxmamışam qəbul haqqındakı onların rəsmi qərarına. Çünki bildirilirdi ki, bu qəbul olunsa da bu Azərbaycana qarşı istifadə olunacaq. Güya onlar Roma statusunu qəbul etməklə Azərbaycana qarşı Azərbaycana iddialar irəli sürəcəklər. Bu olaraq imkan yaradacaq ki, Azərbaycanı həmin məhkəmə vasitəsilə cəzalandırsınlar, məsuliyyətə cəlb eləsinlər və s. Bunun Putinə heç bir aidiyyəti yoxdur. Yəni, onun həbs olunması anlamına gəlmir və s. Amma hər halda, bir daha təkrar edirəm, indi ruslar da hər halda o qədər axmaq deyirlər. Yəni, açıq aydın bu məsələ bir daha təkrar edirəm. Şübhəsiz ki, Rusiya-Ermənistan münasibətlərində çox kritik, böhran bir hallarından demək biridir. Əgər Rusiya işğal edərsə, bir daha təkrar edirəm, çox belə ekstravagant görünən bir şərtdir ki, çünki bir çoxlar deyir, əvvəla bu mümkün deyil, qərb imkan verməz və ilaxır. Mən hesab edirəm ki, yəni, ehtimal o qədər də böyük görünməsə də, mən kifayət qədər bunu gerçək hesab edirəm, real hesab edirəm. Azərbaycan nə edə bilər? Yəni, o halda demək, şübhəsiz ki, düşünmək lazım olar ki, hansısa bir şey. Rusiya bunu Türkiyənin və Azərbaycanın hansısa maraqlarının maraqları ilə uzlaşdırmadan və hansısa kompromislərə getmədən bu demək mümkün deyil, mən belə güman edirəm. Çünki asasiyası bu zonada Qərbin əsas qüvvəsi Türkiyədir NATO üzvü olaraq. Və o baxımdan da bir daha biz sosial görüşünü xatırlayaq bu demək. Ötən ayda bu əsas hadisələrdən biri idi, əl avqusta başlayaraq deyilirdi bu. Prinsip etibarilə, yəni o halda deyilir, hətta bu da deyilir ki, artıq Qarabağ Azərbaycana verildi, Azərbaycan Türkiyə ilə xüsusi münasibətlərini artıq Rusiyanın demək, hansısa bir demək, müdaxiləsi və etirazları olmayacaq, bu cür şərhlər var artıq. O ki, qaldı konkret olaraq, əlbəttə ki, biz hansı addımlar ata bilərik. Biz buna Gürcüstanla münasibətlərimizi, məncə, və Türkiyə ilə xüsusi münasibətlərimizi daha yüksək səviyyə qaldırmaqla cavab verə bilərik. Bizim cavabımız bu ola bilər.
Mənim fikrimcə Rusiya hətta bu addıma geçsə belə, onun artıq uzun müddət hətta Ermənistanı ilhaq və işğal eləsə belə, Cənubi Qafqazda yalnız qalması müvəqqəti olaraq ləngiyə bilər. Rusiya çox ciddi bir çağır qarşısındadır. Rusiyanın Cənubi Qafqazdan getməsini istəyən əvvəla qüvvələr var. İkinci tərəfdən də Rusiyanın resursları burada qalmağa, hegemon bir qüvvə kimi qalmağa demək, açıq aydın kifayət eləmir. Rusiya İranla, Türkiyə ilə, Azərbaycanla hesablaşmağa məcburdur. O baxımdan izləmək lazımdır hadisələri və hadisələrin hansı şəkildə inkişaf eləməsindən asılı olaraq da bizimlə münasibətlərimiz hər an, necə deyirlər, o dəyişən şəraitə uyğun şəkildə yenidən baxılmalıdır. Strateji olaraq şübhəsiz mən yuxarıda qeyd elədim. Azərbaycanın demək ərazi bütövlüyünü qorunub saxlanması, burada xarici Rusiyanın konkret olaraq bu hərbi sümramlı adı ilə olan mövcud qüvvələrinin buradan çıxarılması, Cənubi Qafqazın demək təhlükəsizlik məsuliyyətinin, təhlükəsizliyin təminatı məsuliyyətinin Azərbaycana verilməsi bir beynəlxalq ictimaiyyət tərəfindən bütövlükdə Rusiya burada xoşgör olmalıdır və Azərbaycanın buradakı rolunu qəbul etməlidir. Diqqət edirsə, mən Türkiyəyə yox, həm də Azərbaycanı ayrıca səsləndirirəm. O halda da o vəziyyətdən asılı olaraq biz münasibətlərimizi qura bilərik. Xüsusi məsələlər meydana çıxır. Bu məsələlərdən biri də bizim Qərbi Azərbaycan məsələsidir. Ki, əgər birdən Rusiya orada həqiqətən Ermənistanı ilhaq edərsə və işğal edərsə, o halda bizim təxminən yarım milyona yaxın, oradan deportasiya olunmuş müxtəlif vaxtlarda ən azı yarım milyon, halbuki artımı da nəzərə alsaq, söhbət milyon və onun üstündə gedən bir əhalidən söhbət gedir. Rusiya bu məsələlər barədində mənim fikrimcə bizim mövqeylərlə hesablaşmağa demək məcburdur, məcbur edilməlidir. Və bu artıq sözün doğrusu yaranarsa elə bir situasiya, onda aktuallıq kəsb eləyə bilər. Hər ehtimala qarşı mən bunu da demək səsləndirdim. Demək, bizim marağımıza uyğundur ya uyğun deyil bu Ermənistanın. Əlbəttə ki, ondan istifadə etməyə çalışacaqlar Azərbaycanın əleyhə. Amma açıqçası, yəni, diqqət edirsə, heç Azərbaycan tərəfindən buna xüsusi bir negativ münasibətdə bildirilmir. Bir daha təkrar edirəm, çünki hər bir dövlətin hüququdur, suveren hüququdur və buna qarşı indi Rusiya Ermənistanın müttəfiqi olaraq və Putin haqqında da həbs qərarı var, yaranmış konkret indiki vəziyyətə uyğun olaraq öz etirazını bildirir. Hala bu axşam da hansısa hadisələr baş versə, ya sabah da hadisələr baş versə, yəni təcrübənmək lazım deyil. Ümumiyyətlə, Pəlav bəy, biz Rusiyadan, Rusiya haqqında danışırıq və bir kağızla, bir statusu qəbul eləməklə fikirləşmək, düşünmək ki, Rusiya artıq əlini çəkəcək Ermənistandan elə bir şey yoxdur. Və biz illərlə, nə üçün bu məsələ o qədər önəm daşıyır? Biz illərlə demişik ki, əgər Rusiya Ermənistanın arxasında dayanmasa, ona himayədarlıq eləməsə, biz Ermənistanla məsələləri həll etmiş olarıq. Yəni uzun illər Rusiya müdaxiləsi nəticəsində Ermənistanla Azərbaycan arasında yaranan münaqişələrdə hər bir zaman Rusiya Ermənistanın yanında dayanır. Ona görə də biz zəif tərəf kimi, necə deyərlər, ucuza-ucuza gəlmişik 30 il. Və bu 30 il bir, necə deyərlər, zəfərlə nəticələndi. Biz artıq torpaqlarımızı azad eləmişik. Amma hər bir halda Rusiya da burada mövqeyini nümayiş etdirdi. İstənilən halda Rusiyanın da mövqeyi oldu. Amma bir onu da unutmayaq ki, Rusiyanın hərbi bazaları var Ermənistanda. Və sülh məramları bugün də hələ ki bizim torpaqlarımızdadır. Yəni Ermənistanla həmin o Peskovun dediyi kimi ki, artıq əgər Ermənistan bu statusu qəbul eləyərsə, düşmənçilik mövqeyini nümayiş etdirəcək deyə Rusiya tamamilə əlini çəkə bilərmi Ermənistanla? Mən yəni, baxdım. O qədər, yox, siz dediniz, amma məhz o... Yox, mən deyəsən, ola bilər ki... Hərbi bazalar bir yox, günün içində yığışdırmaq yox, və yaxud sülh məramları geri çəkmək. Yox, siz mən, ola bilər ki, mən yaxşı ifadə eləmədim ki, amma mən belə güman edirdim ki, kifayət qədər açıq danışdım. Ki, nəyin ki, oradan Rusiya əlini çəkə bilər? Mən deyirəm ki, ən çox gözlənilən addımlardan biri Rusiyanın birbaşa Ermənistanı işğal və ilhaq eləməsi ola bilər. Oradan şübhəsiz ki, Rusiyanın... Amma Ukrayna ilə müharibə dövründə, indiki zamanda bu mümkündür mü? Bu bir-birindən sıx bir əlaqədir. Əgər Cənubi Qafqazdan gedərsə Ukrayna, Rusiya, o halda bu onun elə Ukrayna ilə də məğlubiyyətinin bir əlamətidir. Bu bir-birindən sıx bağlı olan demək, məsələlərdir. Mən prinsip etibarilə bir daha təkrar edirəm, Rusiyanın kifayət qədər real hesab edirəm Ermənistana hərbi müdaxiləsini, əgər Paşinyan bu kursu davam etdirəcəksə.
Yəni bu ölkənin daxilində hər hansı bir çevrilişlə özünü ifadə edə bilərmi, əgər həmin o hərbi müdaxilə olmasa? Bilirsiniz, bu ən müxtəlif təfərrüatlardır onlar. Yəni ən müxtəlif formalarda müxtəlif hadisələr baş verə bilər. İndi biz burada oturub konkret olaraq açıqcası fal aça bilmərik. Yəni mən də heç o cür təhlilin də tərəfdarlarından deyiləm. Amma fakt ondan ibarətdir ki, bir böhranlı bir vəziyyətdən keçirilir. Bu şəkildə qala bilməz Rusiya. Ermənistan münasibətlər. Bizim bu məsələdə, bizi maraqlandıran bizim bu məsələdəki rolumuz və bizim öz vəziyyətimizdir. Məncə, hadisələrin istənilən inkişafı üçün Azərbaycan müvafiq demək, siyasət yeritmək, manevrlər etmək demək, imkanları var. Vəziyyət, geopolitik ümumi vəziyyət, o cümlədən ilə bu Ermənistanın belə bir qərar qabilləməsi Azərbaycan üçün əlverişli şəraitin daha da əlverişli olmasıdır, belə düşünürəm.